Ermənistan tərəfi Rusiyanın Gümrüdə yerləşən 102 saylı hərbi bazasının genişləndirilməsində və potensiallarının artırılmasında maraqlıdır. Kanal 13 xəbər verir ki, bu barədə Ermənistanın Müdafiə Naziri Vaqarşak Artunyan RIA Novosti'yə müsahibəsində bildirib. Rusiyanın Ermənistandakı hərbi bazasının genişləndirilməsi və gücləndirilməsi məsələsi daim gündəmdə olub və baza bütövlükdə Ermənistan, Rusiya silahlı qüvvələrinin bircə qoşun birləşmələrinin bir hissəsi olduğu üçün Ermənistan tərəfi də hər zaman bunda maraqlı olub. Buna görə bazanın imkanlarının genişləndirilməsi öz növbəsində Qafqaz Kollektiv Təhlükəsizlik Bölgəsində iki tərəfli əsasda fəaliyyət göstərən ortaq qrupun potensialının artırılmasına səbəb olur deyə Artunyan qeyd edib. Artunyan bu istiqamətdə Rusiya Müdafiə Nazirliyinin bölgədəki mövcud hərbi və siyasi reallıqları nəzərə aldığını və bazanın möhkəmləndirilməsi və yenidən təchiz edilməsi istiqamətində düzgün addımlar atıldığını deyib. O, bu prosesin uzun müddətli olacağına ümid etdiyini bildirib.